Günəş bitki və heyvanlar aləminə lazım olan istiliyi və işığı verir. Yer kürəsinin atmosferini formalaşdırır. Dünya ekoloqlarının rəyinə görə günəş olmadan bizim planet mövcud ola bilməzdi. Artıq 10 ildən çoxdur ki, dünyanın bir çox ölkəsində qeyd edilən günəş gününün məqsədi alimlərə günəşlə yer arasında əlaqə, günəşin hərəkətini, aktivliyini, kosmik şəraitini müəyyən etməyə kömək etməkdir. Günəş bizdən təxminən 150 milyon məsafədə yerləşir. Məsafənin uzaqlığı yerdə yaşayan canlıların onun istiliyini və işığından faydalanmasına mani olmur. Əgər günəş sönsə, işıq və istilik verməsə, yer üzündə olan su və hətta havanın özü donar. İnsanlar, heyvanlar və bitkilər isə məhv olar. Günəşin səthində olan yüksək temperatur isə dəmir və digər metalları nəinki əridir, onları qaynar qaz halına gətirir. Məhz bu səbəbdən günəşdə bərk və maye maddə yoxdur. Yalnız qaynar qaz var. Günəş böyük bir qaynar kürədir. Onun daxilində temperatur səthinə nisbətən daha yüksəkdir. Mərkəzə yaxın hissələrdə 15 milyon dərəcəyə çatır. Günəşin daxilində belə yüksək temperatur milyardlarla il mövcud olub və bir o qədər də mövcud olacaq. Günəşin daxilində nə baş verir? Bu nəhəng tonqal niyə sönmür? Astronom və fiziklər uzun zaman belə bir suala cavab axtarıblar. Necə olub ki, günəş bu yüksək temperaturu milyardlarla il qoruyub saxlaya bilib? Bir çox alimlər belə hesab edirlər ki, günəşin daxilində bir kimyəvi element, hidrogen digər kimyəvi elementə heliuma çevrilir. Hidrogen hissəcikləri daha ağır hissəciklərdə birləşdiyindən işıq və isti halında bir enerji əmələ gətirir. Həmin enerji isə günəş tərəfindən kosmik məkanda yayılaraq yer kürəsinə qədər gəlib çatır və bütün canlılara həyat bəxş edir.